Azərbaycanda təhsilin vəziyyəti necədir? Ümumiyyətlə, təhsil geniş anlayışdır. Bir müsahibədə təhsilin vəziyyətini təbii ki, tam xarakterizə eləmək mümkün deyil. Amma görünən konturlar var və təhsilin cəmiyyət həyatında oynadığı mühüm rol nəzərə alınaraq cəmiyyətin bütün təbəqələri bundan maraqlanırlar. Bu problemlər mətbuatda daim əksini tapır. Onun görə üzrə olan və bəzən də icebergin görünməyən tərəfində olan problemlər və bunlar haqqında danışmaq olar. Deməli, əsas problem aşağı deməli, mərhələdə, yəni orta ümumi təhsil məktəblərində yeni kurikuluma keçidlə bağlıdır. Yeni kurikuluma keçid artıq 8 ildir, 9 ildir məktəblər bundan işləyirlər və məlum olur ki, deməli, dərsliklərdə problemlər var, müəllimlərin hazırlığında yeni dərsliklərlə işlə əlaqəli hazırlığında problemlər var. Və bu müəyyən qədər də müqavimətlə rastlaşır və görünür vaxtında da pedagoji ictimaiyyəti düzgün kifayət qədər məlumatlandırmıyorlar ki, yeni kurikulumun əhəmiyyəti nədir, mahiyyəti nədir, niyə biz buna keçid elədik, bu nə verə bilər təhsil sisteminə və çoxsu da belə kör təbii getdiyinə görə müəyyən qədər yerlərdə müqavimət var və bugünkü gündə də o kurikulum qarşısında qoyulan məqsədlərə hələ tam nail olunmuyordu. İndi həmən yeni kurikulumla oxuyan uşaqlar deməli artıq 10-cu sinifdədirlər. 2019-cu ildə onlar qəbul imtihanı verəcək. Onların qəbul imtihanı yaxınlaşdıqca məktəbin də valideynlərin də narahatlığı artır. Bu qəbul imtihanı hansı formatda olacaq, necə olacaq, məktəbin verdiyi biliklərlə bunu problemi həll etmək olar mı, yoxsa yenə repetitor yanına getmək lazımdır? Repetitorların özləri yeni kurikulumu bilirlərmi? Çünki onların əksəriyyəti son 25 ildə repetitor fəaliyyətinə məşğuldurlar və köhnə proqramlarla öyrədirlər. Köhnə proqram da fən yönümlüdür, elmə yönümlüdür, amma yeni kurikulum şəxsiyyət yönümlüdür. Bu daha çox şəxsiyyətin inkişafı, problem həll etmək bacarığı, tətbiqi biliklər öyrənmək və onları həyatda tətbiq eləmək qabiliyyəti belə məsələlərə yönəlibdir. Onun üçün burada müəyyən ziddiyyət var. Ola bilər ki, 2019-cu ildə qəbul imtihanında xoşa gəlməyən mənzərələrlə rastlaşaq. Məsələn, indiyə kimi deyək ki, 5000, 6000 universitetlərdə boş yer qalırdı. Ola bilər yeni kurikulumun imtihan zamanı yerlərin 50% boş qalsın. Çünki repetitorlarda hələ kifayət qədər təsəvvürə malik deyirlər ki, yeni kurikulum əsasında qəbul imtihanı hansı formatda, hansı məzmunda, hansı texnologiyada, hansı tip suallarla aparılacaq. Hələ o repetitorların özləri və yaxud da məktəb müəllimləri, təhsil müəssisələri özləri bunu kifayət qədər dərk eləməlidir. Ondan sonra da bunun əsasında da deməli şagirdlər hazırlamalıdır. Ola bilər ki, müəyyən qədər gecikmə olubdur. Məsələn, bu məsələlər artıq yeni kurikulumdan oxuyan uşaqlar 9-cu sinifə çatanda bütün bu sualların cavabları hazır olmalı idi, ictimaiyyətə verilməli idi və cəmiyyət də, şagirdlər də, müəllimlər də, məktəblər də buna hazırlaşmalı idi. Amma artıq 10-cu sinifin ortasına gəlib çatıblar, hələ də burada müzakirələr gedir, konkret tələbdən məlumat yoxdur. Bunun təhlükəsi nədən ibarətdir? Bu kurikulum aşağı sinifdən gəlir, deməli, indiki yeni tələblərlə şəxsiyyət yönümlü kurikulum. Amma ali məktəb proqramları fən yönümlüdür. Yəni, ali məktəbdəki bütün təhsil kursları, dərsliklər, proqramlar, ali məktəbdə tədris standartlar, bunlar hamısı keçmiş əvvəlki proqramın əsasında qurulur və nəzərdə tutulur ki, birinci kursa gələn şagird filan-filan məsələləri bilməlidir. Amma yeni kurikulumla əlaqəli məktəb proqramında xeyli dəyişiklik olub, bir çox mövzular çıxarılıbdır. Onların arasında ali məktəblə orta məktəb arasında varisli əlaqəsi itə bilər. Onsuz da həmişə belə problem olubdur əvvəllərdə, ali məktəblə orta məktəbin arasında müəyyən bir boşluq olubdur. O boşluğu bu və digər formada universitet doldurmağa çalışıb. Amma indi o boşluq vakum halında və daha böyük bir həcmdə ola bilər. Yəni, ali məktəblər də bunu hazırlaşmalıdır və mən bilən, heç bir ali məktəbdə yeni kurikulumla oxuyan şagirdlərin tələbə həyatında olan öyrənəcəyi İxtisaslar, fənlər, o tədris planlarında olan dəyişikliklər bu məsələ hələ ali məktəbin gündəlində deyil. Yəni, bax, bu özlüyündə bir 2 ildən, 3 ildən sonra böyük bir çətinlik yarada bilər təhsil sistemi üçün.
Bunun da nəticəsi nə ola bilər? O tələbələ kütləvi şəkildə kəsilə bilər, ali məktəbdə boş yerlər qala bilər. Məlum ola bilər ki, ali məktəbin bu yeni kurikulumla gələn şagirdlərlə, abituriyyətlərlə, tələbələrlə işini qurması üçün bundan sonra ali məktəbin özünə illərlə vaxt lazımdır. Bir keçid dövrü başlayacaqdır. O keçid dövründə də müəyyən qədər xaos ola bilər, müəyyən qədər nizamsızlıq ola bilər ki, çünki eyni proses həm deməli öyrətmə prosesi getməlidir. Həm də bu işlərin dəyişilməsi, təkmilləşməsi, islahatlı prosesi getməlidir. Bu ikisini paralel aparmaq çox çətin olacaqdır. Yəni belə bir problemlər var. Mən burada bunu deməkdə məqsədim budur ki, hələ təxminən il yarım vaxt var. İndidən bu məsələləri düşünmək lazımdır. İndidən bu məsələlər haqqında fikirləşmək, planlaşdırmaq lazımdır. Yeni kurikuluma gələn uşaqların məktəbi keyfiyyətlə bitirməsi, keyfiyyətlə buraxılış imtahanı verməsi, ali məktəbə daxil olması və ali məktəb də bu proseslərin məntiqi davamını apara bilməsi. Ona görə ki, təhsil ictimaiyyəti bu yeni kurikulumu kifayət qədər peşəkar cəhətdən yüksək qiymətləndirməyib və bugün özündə də dərsliklərlə bağlı mətbuatda çoxlu məqalələr gedir. Müxtəlif fən dərsliklərində, deməli, həm orada məzmunda, həm stilində, həm şərh üslubunda, həm terminoloji baxımından, həm metodika baxımından belə problemlər var. Və başqa bir problem də pedagogikadan, metodikadan gələn problemlərdir ki, yeni kurikulumun pedagogikası hələ kifayət qədər bizdə işləmiyib. Yeni kurikulum metodikaları işləmiyib. Məsələn, deyək ki, pedagoji təhsil alan gənclər hansı ki, 5 ildən sonra gedib məktəblərdə müəllim işləyəcəklər. Onlar hamısı ayrı-ayrı fənlərin metodikası üzrə kurs keçirlər. Filan fəndin tədrisi metodikası, deyək ki, ədəbiyyatın ya fizikanın tədrisi metodikası. Amma bu yeni metodika yoxdur. O metodikalar hamısı fən yönümlü təhsilin metodikasıdır. O dərsliklərin hamısı fən yönümlü dərsliyin metodikasıdır. Onun əsasında qurulub. Amma kurikulum əsasında yeni metodika hələ yaranmıyor. Və müəllimlərin pedagoji universitetdə hazırlanmağında da bu problem var. Yəni, bax, belə çoxlu ziddiyyətli, çətin, mürəkkəb məsələlər var və təbii ki, bizim ölkə kiçik bir dövlətdir. Belə böyük qlobal təhsil yönümlü problemlərin həlli asan deyil bizim bu təhsil ictimaiyyəti üçün. Ona görə də səfərbər olunmalıdırlar, problemləri dəqiq müəyyənləşdirməlidirlər və peşəkar insanları cəlb eləməklə bu məsələləri tədricən həll etmək lazımdır. Dünya təhsil sistemində də bu problemlər var bu və ya digər formada, amma onlarda bu yeni kurikuluma keçidlə bağlı belə bir keçid mərhələsi yoxdur. Çünki ölkələrin əksəriyyətində təhsil şəxsiyyət yönümlüdür. Bu, postsovet ölkələrində bu proses hiss olunur. Amma dünya təhsil sistemində başqa problemlər var, amma onların da özlərinin kifayət qədər problemi var. Və bu problemlər də daha çox innovasiya cəmiyyətinin, informasiya cəmiyyətinin yaranması ilə məktəb təhsili də, universitet təhsili transformasiya olur. İnformasiya texnologiyalarından internetin yaranması təhsildə tamamilə bir inqilabı bir situasiya yaradıbdır. Təsəvvür edin ki, bu günləri artıq onlayn təhsil hesabına universitetlər var ki, milyonlarla tələbə öyrədir dünya müxtəlif ölkələrində. Bu həm keyfiyyətli təhsildir, həm əl yetərli təhsildir, həm qiymət baxımından çox ucuz və iqtisadi cəhətdən səmərəli təhsildir, həm də tələbələrin böyük əksəriyyətinin ehtiyaclarını ödəyir. Bu yaxında bir təriqət aparılmışdı və tələbələr arasında sorğu keçirilmişdi müxtəlif ölkələrdə və o sorğunun nəticəsində məlum olub ki, universitet tələbələrinin 90% onlayn oxumaq istəyirlər, yəni evdən çıxmadan oxuyaq. Yəni, internet bu imkanları verir. Universitetlər var ki, bayaq söylədiyim kimi, milyonlarla tələbə özü də 100-dən artıq ixtisas üzrə təhsil verir. Yəni, o tələbənin seçim imkanı böyükdür, paralel əlavə fənlər götürə bilir, digər ixtisaslardan əlavə modullar götürə bilir öz tələbatına, marağına uyğun olaraq və bu da çox yaxşı da nəticə verir. Çünki onlayn təhsillə oxuyanlar, distant təhsil oxuyanların əksəriyyəti çox asanlıqla iş tapır. O imkan verir ki, onlar artıq tələbəlik dövrünə iş tapsınlar, işləyə-işləyə oxusunlar, həm də öz ixtisas üzrə staj toplasınlar və dünya təhsil sistemində bu geniş yayılıbdır. İndi Azərbaycanda da distant təhsillə bağlı müəyyən işlər görülür.
ən azından gələn ilin dövlət büdcəsində təhsilə ayrılan vəsaitin həcmi artıb və onun müəyyən hissəsi distant təhsilin yaradılmasına nəzərdə tutulubdur. Düzdür, biz vaxt itirmişik, ən azından bir 15 il. Amma gec də olsa bu işə nə vaxtsa başlamaq lazım idi. Artıq region universitetlərində hər yerdə bu təhsil texnologiyalarından istifadə olunur. Məsələn, elə Azərbaycanın özündə minlərlə gənc müxtəlif ölkələrdə bu gün distant təhsil alır. Deyək ki, Türkiyədə alırlar, Rusiyada alırlar, başqa ölkələrdə alırlar. Bu elə gənclərin özünə də xeyirdir. Məsələn, gedib Ukraynada təhsil almaqdansa, Bakıda oturub distant başqa ölkədə təhsil almaq daha yaxşıdır. Çünki Ukraynada, bilirsiniz, orada hərbi problemlər var, iqtisadi problemlər var və s. Və valideynlər də narahat olur evladını həmin ölkəyə göndərəndə. Amma digər tərəfdən də başqa problemlər var ki, o uşaqlar, valideyn istəyir, uşaq ali təhsil alsın. Burada da müəyyən səbəbdən ya universitetə girə bilməyib, ya onu xoşuna gələn ixtisas olmayıb, ya universitetdə verilən biliklər valideynləri təmin eləmir. Açığı, məsələn, deyək ki, pedagoji sahədə ali təhsil alan, bakalar və təhsil alan, dövlət imtihanı verib, diplom olan tələbələrin bir aydan sonra nazirlikdə işə düzəlməsi ilə bağlı verdiyi imtihanda 80% aşağı bal toplayıb. Dövlət qulluğuna qəbulda da nəticələr çox aşağıdır və o bugünün dünənin problemidir, bu 15 ilin problemidir. Mənim yadıma gəlir ki, dövlət qulluğuna işə qəbulla əlaqəli dövlət komissiyası yaranandan bu məsələ həmişə aktualdır, həmin o komissiyanın rəhbərliyi həmişə təhsil sistemində vəziyyətin ürək açan olmadığını deyir. Hətta mənim yadıma gəlir vaxtilə Əmək və Sosial Müdafiə Naziri o vaxt ki, Milli Məclisdə belə bir söz işlətmişdik, Azərbaycanın Qarabağdan da böyük problemi var, bu təhsil problemidir. Yəni o problem həmin 15 il əvvəl deyilibdir, amma bugünə qədər də problem hələ düyündədir. Yəni bu təhsilin məsələləri həll olunmalıdır və burada da onlayn təhsilin imkanları var. Bunu həll eləmək, bunu inkişaf elətdirmək lazımdır bu təhsili. Təbii ki, bunun özünün də yaradılması asan məsələ deyil. Biz yəni adi, bayaq mən söylədim, adi auditoriya şəraitində tədrisimizdə bizim problemlər var, kurikulumla bağlı, məzmunla bağlı. Biz də o məsələləri həll eləməsək, həmin o təhsili onlayn formata keçirdə bilməyəcəyik. Əvvəl məzmun kristallaşmalıdır, sonra onun təqdimatı, texnologiyası yaradılmalıdır. Bu problemlər var və inkişaf elədikcə dünya yeni imkanlar yaranır, o problemlər biraz da artır. Amma hər halda gec də olsa bu problemlərin həlli ilə məşğul olmaq lazımdır və gələn ilin büdcəsində təhsillə vəsaitin artırılması müəyyən ümid verir ki, bir şans yaranır ki, biz bunu hansısa formada həll eləyək. Distant təhsilin yayılması, inkişaf etməsi Azərbaycanın təhsil sistemində olan neqativ halların qarşısını alacaq mı? Bir çox hallarda alacaqdır, amma bu Azərbaycanda bərqərar olandan sonra onlayn təhsil, distant təhsil, onda bu suala dəqiq cavab vermək olar. Ona görə ki, o, hər bir texnoloji yeniliyə qarşı hansısa bir əks hilə addımlar atılır, insanların niyyətindən asılır. Yəni cəmiyyətdə əgər korrupsiya meyil varsa və bu müəyyən qədər insanlar tərəfindən dəstəklənirsə, ona qarşı hansısa bir addımlar atıla bilər. Biz məsələn baxırıq ki, deyək ki, sayğaclar qoyuldu, qaza, işıqa, suya və s. İndi də əhali tərəfindən narazılıq olur ki, bu sayğaclar düz işləmir və s. başqa problem. Deməli, bu texnologiya gəlir. Bu yaxşı məqsədlə gəlsə də ayrı-ayrı məmurlar tapılır ki, bundan öz şəxsi məqsədi üçün istifadə edirlər. Bu mənada onlayn təhsildən, distant təhsilin də yaradılandan sonra əgər hədəf təhsilin keyfiyyətini qaldırmaqdırsa, neqativ hallar aradan qaldırılacaqdır avtomatik. Bu texnologiya bunu